بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم وبه نستعين رب يسر ولا تؤسر سهل علينا يا رب العالمين رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقه قولي Allahın salamı olsun siz aziz, dəyərli, möhtəram bizi izləyən hər kəsə. Rəbbimizə bir daha sonsuz həmdələr, sənalar olsun ki, boynumuza minnət qoyaraq, ömürdən möhlət verərək, bu rəhmət, bərəkət, məğfirətlə dolu olan mübarək Ramazan ayının yeni bir günündə sizinlə qarşılaşmaqı İlahi çalamları bölüşməyi və xüsusilə günün duasının izahını şərh etməyi bizə lütf etmiş. Bunun üçün biz Rəbbimizə nə qədər şükürlər etsək, inanın azdır. Bu gün nəhayət gəlib mübarək Ramazan ayının 23-cü gününün duasının şərhinə və izahına çatdıq. İlk öncə günün duasının hərfi tərcüməsinə müxtəsər qısaca tərcüməsinə diqqət edib sonra şərhi bəyanı haqqında danışaq Allahum magsilni fihi minaz zunubə utahhirni fihi minel uyubə wamtahin qalbi fihi bithaqwal qulub ya muqila asaratil musnibin amin ya rabbal alamin Keçən dualarda olduğu kimi, bu günün duasında da biz Allahdan 3 dua istəyirik. 3 cümlə olaraq. İlkində Allahum magsilni fihi minez zunub. Ey mənim Allahım, bu gün mənim günahlarımı təmizləyib çirkin və əyiblərdən məni paç et. Allahum magsilni fihi minez zunub. Günahlarımı yuvaraq وطهّرني فيه من العيوب اي və noksanlarımı təmizlə. وان تهين قلبي فيه بتقبل القلوب يا مقيل عصرات المذنبين. Ey günahkarların tövbəsini qəbul edən Allah, mənim qəlbimi belə bir gündə qəlblərə aid olan təqva ilə imtahan etdiyə Allahdan istəyirik. Demək, 3 duamız oldu. İlk öncə günahların yuyulması, ikinci ev və nöqsanların paçlanması və üçüncü qəlbimin isə təqva imtahanı ilə imtahan olunması, təqvalla imtahan olunmasını Allahdan istəyirik. Baxsaq, əsl həqiqətdə yumaq dedikdə ilk bizim fikrimizə maddiatlar Maddi subutları olanların yuyulması nəzərə gəlir. Amma mənəvi yuyulmalar da mövcuddur. Yəni əgər insan günah edib istighfar edirsə, etdiyi günahdan peşmançılıq hissi keçirərək Allah'a tövbə edirsə, onun günahları yuyulur, təmizlənir anlamında. Allahum mağsilni fihi minə zunub. İlahi bu gün mənim günahlarımı təmizlə yu anlamında bu mənada da ki insan yaxşılıqlar etdikdə pislikləri silinər, etdiyi günahlardan tövbə edərsə, üzrxaxlıq edərsə Allah onun günahlarını bağışlayar anlamında. Və bu ayda əvvəli rəhmət, ortası məğfirət və axiruhu itkum minan nar deyərək sonda cəhənnəm odundan əzabından qurtuluş, azad olmaq mənasındadır deyə biz bu ayda etdiyimiz indiyənə qədər etdiyimiz günahları yuva bilərik, təmizləyə bilərik və ikinci hissəsində va tahir nefihim alayub ey mənim Allahım məni belə bir ayda çirkin də əyibli işlərdən paç et. Allah Səttar Əl-Əliyubdur. Əyibləri örtəən Cizdləndir. Allah o varlıqdır ki, bizim əyiblərimizi ifşa eləməz. Bizim xəta nöqsanlarımızı yaymaz. İfşa edən yayan insandır. İnsanın zərfiyyəti çatmır. Bəzən birnə sir verirsən, Əsl həqiqətdə iki nəfərin bildiyinə sir edilməz. Amma bir sözü əmanət olaraq verirsən, əmanət edirsən, amma söz əmanətinə sahib çıxmayıb başqalarına söyləməklə, onu deməklə söz əmanətinə xəyanət edən dostların, qardaşların, çevrəmizdə olan insanların şahidi olurum. Allah bizim bu qədər eyb və noksanlarımızı bilərək yaymır. Amma insan bildikdə, tanıdı, tanımadı, harda kimin nə zaman fərqinə varmadan yanında o ev və nöksanı aşşarlayır və o ev və nöksanı dilə gətirir. Məsələn, hətta Əvhədi Marağalının belə bir sözü var, şeirlə ifadə etmiş özdə ev məsələsi əziz tamaşaçılarımız. Bunu da qeyd edeyim. Adətən öz ev və nöksanlarını insan görməməzdlikdən gəlir, başqalarının ev və nöksanlarını qabardır. Və bəzən bu gün cəmiyyətimizdə, dövrümüzdə biz bunun şahid olduq ki, sanki onlar dayanıb bir insanın Bir səf ifadə, bir səf addımını güdərək onu işıqlandırmağa sanki səfərbar olmuş. Bütün işini, gücünü atır, onu izləyərək, təqib edərək harda hansı bir ifadəsində yanlışlıqda və yaxud da hansı addımında səhvə varacaqsa dərhal onu işıqlandırsın və daha da geniş bir miqyasda şəkildə insanlara çatdırsın. Amma unutmayaraq ki belə bir deyim var. Öz gözündə çöp görməyən, özyə gözündə çöp axtarar və ya öz gözündə tir görməyən, başqa gözündə tir axtarar deyə zərb məsəl var. Bəzən insanlar öz eyblərini görməməzlikdən gəlir. Əvhədi Marağanın burada bir gözəl bir bəndi var. Eybeləmə eybilənin eybinə. Eybeləsən eyibinə, eybinə, əgər eyb axtarmaq yaxşı bir şeydirsə, nə olur hər bir şeydə yaxşıya hammadan qabaq can atırsan, bütün yaxşılıqların səndə olmasını hamdan çox istəyirsə. Bu məsələdə sənə sərf etmir diyə sən sərf etməyəni qəbul etməyib, eyniləliklə belə bir məsəl. Fəq ki sən maşın almaq istəyirsən, maşın axtarırsan, ində tanışlardan, ətrafdan soraqlaşdın, tapa bilmədin, maşın bazarına gedirsən. Və eyni il, eyni model istədiyin bir maşın, misal 2000-ci il maşının istəyirsən, model olaraq da biz adını çəkmirik, istənilən bir model istəyirsənsə, ikisi yanaşı, birinin udarı var, vuruğu var, biri isə az sürülüb İts udarı belə yoxdur. Əql və mantiqlə hər ikisi eyni qiyməti olsa, biz udarı olanı götürüb udarı olmayan, vuruğu olmayanı seçmək, bu təbii ki, əql və mantiqla uyğun deyil. Hər bir kəs içimiz hansının udarı yoxdusa, vuruğu yoxdusa, ili eyni qiymətiyilnsə biz onu seçmə edəcəyik. Baxaq görə orada bizə o sərf edir deyə biz onu misal nümunə gətiririk. Amma harda bizə sərf etmirsə, biz onu misal nümunə gətirmirik. Bu günləri çox acı həqiqətlərdən biridir. Cəmiyyət arasında məsələn falan namaz qılan, falan başını belə bağlayan, məsələn falan Kərbəla, Hacı biz bunu deyirik. Meyər hamsı mı? rəqsanladı. Xeyr. O yaxşı mənə sərf etmir diyə mən onun nümunə gətirmirəm. Məsələn elə qılıb onun kimi edəcəmsə, onun etdiklərini edəcəmsə, mən elə qılmıram. Əzizim, niyə görəsən bu düşüncə ilə məsələyə yanaşmırsan ki, mən elə qılıb yaxşı örnəgə olub onun kimi yox, yaxşı mənada, yaxşı nümunə ola. Məgər onu qsan olmayan Elə istədiyin formada olanı yoxdumu? Var. Onu görməməzlikdən gəlirsən. Çünki sənə burada eybilisi nöqsanlısı sərf edir deyə onu misal gətirirsən. Və günün duasında da biz Allahdan istəyirik, "O taher nefihi min el-ayub." Ey mənim Allahım, belə bir gündə, belə bir ayda məni ey və nöqsanlardan paç et. Hətta Əmirul-Müminin Əliyəleyhissalam bir gün ağa Rasulullah buyurur ki: Əmoğla Əli can. Qalə Rasulullah li Əliyyin Əleyhissalam, əturidu 600 elfi şatin, əturidu 600 elfi dinarın, əturid 600 elfi kəlmə. Əmoğla Əli can, mən bu üçünün qarşısında səni ixtiyar sahibi qoyuram. Üçündən hər hansı birini seçim etsən, mən onu sənə verəcəm. Dey görüm 600 min qoyun istərsən, 600 min dinar dirhem, pul istərsən, ya 600 min övəd nəsihət, söz istərsən. Fəqala əmirul möminin Əli ibn Əbi Tâlib İmam əleyhissalam -əl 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 buyurdu ki, yarəsulullah mən 600000 kəlmə nə qoyun istəyirəm, nə polo istəyirəm. Mən 600 min övüt nəsihət söz istəyirəm. Ağə Rasulullah buyurdu: "Ənə ejma'u fi sittə kələmatin." Mən bu 600 kəlməni 6 kəlmədə cəm edib sənə deyəcəm. Baxaq nəziz tamaşaçılarımız. Yəni hər bir kəlmə 100 min mənanı ehtiva etmiş. Mən elə 900.000, 999 ilə işim yox. Əgər hər bir kəlməni elə bir kəlmə olaraq da mənimsəyib əməl etmiş olsaq, xoş bizim halımıza. Mən vaxtın azlığını nəzərə alaraq altısını da yox, məs 5-incisi bizim mövzumuza aiddir, əiblə bağlıdır deyə Peyğəmbərimiz İmam Əli əleyhissalamə buyurur: "Və izara eyten nas işdəblun bi uyubinnas, fehştaghal anta bi uyubinəfsik." Amru Əli sad. Elə ki gördün insanlar cəmat bir-birinin eyiblərini axtarmağa məşğuldur, o zaman sən öz eyiblə məşğul ol. Baxın əzizlərimiz, İmam, İmam məsum Peyğəmbərlə eyni nurdan yaranan xalq olman, amma peyğəmbər əslində ona deməklə sənə, mənə, bizə, cümlə bəşəriyyətə bu mesajı vermiş ki, yəni onun bunun eybini axtarmaqla məşğul olma, öz eyblə məşğul ol. Odur ki, nəticədə biz çalışmalıyıq öz eyblərimizi düzəldək. Çünki islahatın iki növü var. Bir fərdi islahat, bir ictimai islahat. İctimai islahatın yolu fərdi islahatdan keçir. Əgər mən özümü düzəltməmişəmsə, islah etməmişəmsə, mən əsla cəmiyyəti heç vaxt islah edə bilmərəm. Cəmiyyətin islahı sənin, mənim fərdin islahından keçir. Ona görə bu məsələdə diqqətli olmalıyıq. Vatahirni fihi min al-uyub ey mənim Allahım. Məni bütün əyv və nöqsanlardan paç et. Vah, man tahing kelbi fihi bi taqval qulub ya muqil asratil muznib. Ey, günahkarların tövbəsini qəbul edən Allah. Mənim qəlbimi belə bir gündə qəlblərə aid olan təqva ilə imtahan et. Yəni mən sənin təqvalı bəndələrindən olum. Çünki Allah Tala Qurani Kərimdə buyurur: İnna akramakum indallahi atqaukum Allah yanında sizin ən üstününüz nə mal baxımından, nə elin baxımından, nə mənseb baxımından, nə ailə övlad çoxluğu baxımından deyil, məs təqva baxımından üstün olanları ən üstünüdür. Allahdan diləyək Allah bizi o təqvalı qullarından, bəndələrindən qərar versin. Amin ya Rabbi alim.